Salam, əziz izləyicilər, hər vaxtınız xeyir. Deməli, başlayırıq 49-cu testimizdən ismin halları mövzusunda 48 daxil olmaqla izah eləmişdim. Bugün 49-cu testimizdən başlayırıq izaha. Yenə düzgün yerli çanda olan cümləni istəyir bizdən. There is another. Baxırsınız, burada another gəldiyinə görə apostrofesdən bunu yerli hal kimi götürmürük. Mr. Spencer's already, deməli has already read, burada artıq zaman zərfi gəldiyinə görə olmaz. Nick's just phoned, deməli has just phoned, yenə də zaman zərfi var. After a moment's silence, bir dəqiqəli sükut, sakitlik və yaxud da görsüz düzgündür. E artikli ilə momenti təkidə işlənmişdir. Mr. Dale won't be present at tomorrow's meeting. Zamanla anlayışı bildirən sözlərdə apostrofesini düzəlir. Bu da düzgündür. Düzgün cavabımız hansılar oldu? 4 və 5 cavabımız A bəndi. Tapırıq 50-ci sualımıza. Deməli, yenə də düzgün cümləni tapırıq. That man is driving olacaqdır. Apostrofesindən sonra nə gəlmişdir? Fail gəlmişdir. Bu da yəli hal sayılmaz, yanlışdır. Burada got varsa, deməli, has got deməkdir. Bu da yanlışdır. Our host's dogs stopped barking. Deməli, host's dogs nədir? Apostrofesindən sonra dogs isimdir, düzgündür. Your brother is here olacaqdır, yanlışdır. Çünki burada here gəlibdir, isim yoxdur, yəli hal saya bilmərik. The postman's little son is naughty. Yəni, the postman apostrofes little son. Burada mən sizə həmişə deyirdim, apostrofesindən sonra isim və yaxud da sifət isim və yaxud da say isim ola bilər. Burada da postman's little son, balaca oğlu, başa düşdüz, ona görə də düzgündür. Yəni, 3-5 düzgündür. Baxırıq, bəbəndi. Baxırıq, 51-ci sualımıza. Burada apostrofesdən sonra nə gəlmişdir, əvvəlcə gəlmişdir, olmaz. The question is very difficult, olmaz. You can buy meat at the butcher's, bunu da dedik, qəssabdan, düzgündür. They have done a good day's work today. Bu da düzgündür. Yəni, apostrofes a good day's. Görürsünüz, e artiklindən day təkidə veribdim. This sportman's taken. Gördüz, taken gəldiyinə görə artıq has taken'dır. Fail gəlibdir, düzgün deyil. 3-4 düzgün cavabıydı. Burada cavab cəbəndi. Baxırıq 52-ci sualımıza. Yenə də düzgün yəli halı istəyir. The teacher's meeting. Müəllimlərin iclası düzgündür. Sportman, men cəmdədir, men olan sözlərdə də demişdi, apostrofesindən düzəlir, yanlışdır. Rita və Cindy-nin əlləri deyir. Deməli, dedi ki, bədən üzvləri ortaq işlənə bilər, xeyr. İkisində də apostrofes olmalıydı, yanlışdır. My house is near the chemist, dedikdə bu da aptek, yəni düzgündür, deyir, aptekin yanındadır evləri, düzgündür. We decided to have a party at the Smith, sizə artikli ilə Smith-də S-i birləşdiribdir, deməli, düzgündür. Düzgün cavablarımız hansıları oldu? 1, 4 və 5-ci, yəni cavab event. Baxırıq 53-cü testimizə. 53-cü testimizdə yenə bizdən yerli halın düzgün cümləni istəyir. Apostrofes olmalıydı, dedi ki, mən olan cümlələrdə yanlışdır. This is my parents' country cottage, düzdür. Deməli, üçüncüdə I sözü yalnız birini artırılıb da apostrofes, ikisini də artırılmaz. Çünki bədən özürləri ortaq ola bilməz. Daha sonra at the White's deyir. Deməli, we spent the whole night at the White's. Gördüyüz kimi Z artıqlı olduğuna görə S bitişibdir, düzgündür. We lived near the Grand Grosses. Bu da düzgündür. Düzgün cavablarımız hansıları oldu? 2, 4, 5, yəni C bəndi. Baxırıq 54-cü sualımıza. Demək, Tom's perfectly learned, has perfectly learned deyəcək, perfectly gəlibdir, yəni zərfdir. Daha sonra Jack's and Fred's eyes are brown, bu düzgündür, çünki göz sözü bədən üzvü sayılır və ayrı-ayrılıqda apostrofesimizə qoyublar. Baxırıq 3-cü cümləmizə, Anne spent her winter holidays at her granny's, nənəsi gildə, düzgündür. I want to get a good night's sleep. Burada da e-artikli ilə good night dedik ki, night təkidədir, düzgündür. My teaching style is similar to yours. Similar olmaz. Ona görə də düzgün cavablarımız hansılar oldu? 2 oldu, 3 oldu və 4 oldu. Düzgün cavab bəbəndir.
Baxırıq 55-ci testimizə. Nick has given olacaqdı, çünki given faildir. Your neighbor's walking toward... Hə, deməli, burada walking is walking-dir. Ona görə də, yəni hərəkət bildirən söz olduğuna görə yəli hal sayılmır. Burada got vardı, has got deməkdir. Z artikli ilə Smith-ə S-i birləşdiribdir. Smith's house, bu da düzgündür. Yəni, cavab D bəndidir. My son is going, de. Burada da hərəkət bildirən söz gəlmişdir, yanlışdır. Baxırıq 56-cı sualımıza. D ilə D artikli verirsə, buranın S bitişi olmalı idi, yanlışdır. Samuel usually spends his vacation either at his uncle's or aunt's. Bu düzgündür. Ya dirəmiz cildə, ya da xalası cildə. Bu düzgündür. Both the children dedik ki, kökündən dəyişərək cəmlənin içində apostrof S-dən düzəlir, yanlışdır. Bob's and his friend's hair was cut differently. Burada düzgündür. Deməli, hair sözü bədən üzvü olduğuna görə ayrı-ayrıqda apostrof S qoymalıydı. Hair sözünü biz sayılmayan isim olduğuna görə cəmləndirə də bilmirik ki, təkidədir və düzgündür. Everybody stopped to listen to the tourist guide's explanation. Bu da düzgündür. Deməli, nə oldu düzgün cavablarımız? 2, 4, 5 cavabımız nə bəndə? B bəndə. Baxırıq 57-ci sualı. 57-ci sualda düzgün yerli halını istəyirin edəm. Kate and Benjamin flats are always full of guests. Deməli, burada görürsünüz, ayrı-ayrıqda apostrof S-ini də artırıbdır. Flats sözü sayılan isimdə S-ini də cəmdə veribdir. Bu, yəni, bu cümləmiz düzgündür. The garage was neither James nor Pam's. Bu da düzgündür. Nə də James-in, nə də Pam'ın çadır düzgündür. The Nixon, deməli, Z artıqlı verilibdirsə, deməli, bu bir soyaddır və S Nixon'a bitişik olmalıydı, sonra apostrof olmalıydı. The deer, dedik ki, fish, deer, sheep, bu kimi sözlərdə nə olmalıydı? Apostrof S-lə düzəlir yəli halı. Three week deyirsə, deyiriksə əgər, three sayına görə biz burada week-i cəmdə verməliydi. Yəni, weeks bitişik, sonra apostrof olmalıydı, yanlışdır. Düzgün cavablarımızın hansıları oldu? Biri oldu, bir də iki oldu. Cavabımız evəndir. Baxırıq 58-ci sualımıza. James and his brother's hair was cut differently. Yenə bayaqçı cümlə ilə eynidir. Ayrı-ayrılıqda apostrof S-imiz artırılmışdır. Hair, bədən üzvü olduğuna görə deməli ayrı-ayrılıqda artırılıbdır və həmçinin sayılmayan ismi olduğuna görə cəmlənmir, düzgündür. Men-lə dedik ki, olan sözləri apostrof S-lə artırırıq yəli halını. The parents and their children's bedrooms. Bu da düzgündür. Çünki bedrooms-u cəmdə veribdir. Ayrı-ayrılıqda da apostrof S-lərini artırıbdır. Ayrı-ayrılıqda artırdığına görə bedroom mütləq cəmdə olmalıydı. Düzgündür. Baxırıq sonra de Brown. Apostrof deməli S-dən sonra qoyulmalıydı. S bitişməliydi Brown sözünün adına. Daha sonra the shop assistants kindness pleased all the customers. The shop assistants kindness düzdür də deyir, yəni mağazadakıların mehribanlığı düzgündür. Pleased all the customers alıcıların deyir, xoşuna gəldi. Düzgün cavablarımız nə oldu? 3-cü, bir də 5-ci, bir də 1-ci dedik ki, düz yazıblar. 1, 3, 5, yəni A bəndi. Baxırıq 59-cu sualımıza. 59-cu sualımızda nə deyir? Deməli, James and her brother's hair is fair. Düzdür, bunu dedik ki, artıq 3-cü dəfədir. Hair sözü bədən üzvüdür və ayrı-ayrılıqda apostrofunu artırmışdır. Və sayılmayan olduğuna görə cəmlənməz. Deməli, 2-ci cümləmizdə the black. Dedik ki, D varsa, black-ə S bitişik olmalıydı. The children, children dedik ki, kökündən dəyişirək cəmləndiyinə görə apostrof S olmalıydı. Daha sonra the men's and women's cloakrooms are downstairs. Dedik ki, men və women bu kimi menli olan cümlələrdə apostrof S düzgün yazıblar. The wind destroyed the birds and the insects' nest. Düzgündür. Ayrı-ayrıqda apostrofunu artırıbdır və nesti də cəmlə veribdir. Düzgündür. 1, 4, 5, yəni e-bənd. Baxırıq 60-cı sualımıza. The school has changed olacaqdır. Change faildir, yəni yəli hal olmaz. Management reduced, yenə faildir, olmaz. Demə, Anne has left, yenə faildir, amma her sister's purse, öz bacısı deyib, bacısının pul qabını stolun üstündə unutdu. Deməli, qoydu. Deməli, burada sister's purse-ə görə yəli hal düzgün sayılacaqdır.
John's behavior surprised us. Burada yine John'un davranışı düzgündür. The writer's new novel yine de burada demeli apostroftan sonra sifat isimcəlifdir düzgündür. Yeni noveli, yazısının yeni noveli. 3, 4, 5 düzgündür. Cevabımız C bəndir. Baxırıq 61-ci cümləmizə sualımıza. This artist's paintings are so realistic. Deməli, this təşdədə artistə təşdədə apostrofesini qoyubdur. Özündən də sonra paintings, yəni ism gəlib düzgündür. The artist exhibited his, deməli, has exhibited olacaqdır. Exhibited nədir? Nümayiş etdirdi deməkdir də. Faildi olmaz. The doctor has given, yəni faildi olmaz. Mary's has left. The doctor's prescription. Burada artıq bu normal has left feilimizdir. Amma burada doctor's prescription, yəni həkimin prescription, yəni reseptini ona görə düzgündür. The artist paintings were a great success. Bu da düzgündür. Yəni rəssamın rəsmləri düzgündür. 1, 4, 5 olacaq cavabımız D bənd. Baxırıq 62-ci sualımıza. 62-ci sualımızda some of my son's friends live in the hostel, düzdür. I had a good time at my friend's, dostum gildə, düzdür. Distance students cəmdə veribdir. Və üstəcəl apostrof S-dən sonra da düzgündür. The students worked hard this year, has worked burada. The wind swept, the snow has swept olacaqdır, faildir, olmaz. Cavabımız 2, 3, yəni biri də düz qoymuşam. Deməli, 1, 2, 3 cavabımız deməlidir. Baxırıq 63-cü sualımıza. Last year Mr. Brown had only a few weeks. A few ilə deyirdi ki, həmşə isim nədədir, cəmdə düzgündür. The hunter saw a lot of deers. Dedi ki, deerin apostrofesini düzəlir, yəli halı cəmlənmir. Maggie was tired after 2 hours. 2 sayına görə hour cəmdədir, düzgündür. We had a good time at the Smiths. C artıklına görə Smith'e S bitişi olmalıydı, yanlışdır. Deməli, düzgün cavabımız olacaqdır 1 və 3, yəni C bəndi. Baxırıq 64-cü sualımıza. 64-cü sualımızda deməli Mr. Green is Nick's and Mike's father. Nick's and Mike'ın əgər atasıdırsa Mr. Green deməli ortaq atadır da, düzdürmü? Onda apostrofesi yalnız birində olmalıydı, o da sonuncuda olmalıydı. Bu yanlışdır. Jack's illness worried us. Jack'ın xəstəliyi, bəli bu düzgündür. Nick's arriving has is arriving olacaqdır burada. İndi ki davam edici zamandadır. Burada yanlışdır. Arriving davam edici zamandır, hərəkət bildirir. Ted has already gone. Burada da has already gone olacaqdır, yanlışdır. This woman's hair is black. Bu qadınların deyir. Deyirsiniz, this cəmdədir, women cəmdədir. Apostrofesini düzəlibdir, düzgündür. The bakers. Yəni, nəyə fikir veririk? Burada artıq to the bakers, yəni çörək satan mağazadan da belə deyək. Bu da düzgün sayılır. 2, 4, 5 cavabımız evəndidir. Baxırıq 65-ci testimizə. Peter's late arrival surprised everybody. Deyir ki, Peter'in gec gəlişi hər kəsi təəccübləndirdi. Əlbəttə ki, düzgündür. His daughter's name is Donna. Onun qızının adı, bu da düzgündür. Her husband has been, bu has been'dir artıq, olmaz, yanlışdır. They were given a month holiday, a artıqlı ilə month seçdirib verib də apostrofesini düzəlib, düzgündür. My niece has stayed olacaqdır, çünki stay fail'də hərəkət bildirən sözdür. 1, 2 və 4 düzgün cavabımız D bəndi. Baxırıq 66-cı testimizə. Nick's and Sam's characters are quite different, so they are twins. Deməli, burada Nick və Sam ayrı-ayrıq da apostrofesi artılıbdır, karakteristik də cəmdə veribdir, düzgündür. Z artıqlı ilə Smith-ə S bitişi olmalıydı, yanlışdır. Daha sonra, with over 40 years, 40 sayına görə years cəmdə verməliydi, düzgündür. Which days celebrated as Women's Day in most, deməli, burada da apostrofes görürsünüz, qoyulmuyubdur, yanlışdır. Düzgün cavabımız olacaqdır. 1, 1 də 3 cavabımız B bəndir. Baxırıq 67-ci testimizə. The flood has completely damaged olacaqdır. Olmaz, completely gəlibdir özündən sonra. Pete and Mary's mother, Pete və Mary'nin anası düzgündür.
Qarabağ is my brother's favorite football team. Brother's favorite team düzgündür. His opinion is different from mine. Burada başka bir fiil yoxdur deyir. Elə bilir ki, bu is-dir, yəni olmaz yəli hal. Last night's storm damaged the power lines. Burada da keçən gecənin deyir tufanı bütün deyir şeyləri, elektrik xətlərini məhv etdi. Deməli burada da night storm düzgündür. Deməli 2, 3 və 5 düzgün cavabımız D bəndidir. Baxırıq 68-ci testimizə. Deməli görürsüz, three sözünə görə hours cəmdə veribdir, düzgündür. Ted and Jack's room is. Burada da Ted və Jack'in otağı, bu da düzgündür. They were masks over doctors and nurses' faces. Dedi ki, face üzdü, sifətdi. Deməli və bədən üzvləri ortaq sayıla bilməz, yanlışdır. This Sanford's. Burada S bitişi olmalı idi Z-yə görə. Sandra's and Jack's eyes are blue. Bu düzgündür. Görürsünüz, eyes bədən üzvüdür, gözlər. Sandra və Jack'i də ayrı-ayrılıqda apostrofesini veribdir. 1, 2 və 5. Düzgün cavabımız D bəndidir. Keçirir 69-cu sualımıza. The dancer's first performance. Bu da düzgündür. They delayed yesterday's flight. Zaman anlayışlıdır, düzgündür. Apostrofesindən düzəlib. Bizə artıqına görə Brown neynəməli idi? Bitişi olmalı idi. Brown sözünə yanlışdır. It's only a few. A few-dən sonra deyirdi ki, nə olmalı? İsim cəmdə olmalıdır. Yanlışdır. They celebrated the science 100th anniversary. Burada düzgündür. Science, deməli, alimlərin 100-cü il dönümünü. Burada bizim ismimiz il dönümüdür. Sadəcə olaraq apostrofisdən sonra say, sonra isim gəlmişdir. 1, 2, 5. Düzgün cavabımız D bəndidir. Baxırıq 70-ci sualımıza. The singer's first public appearance. Bu da düzgündür. Burada da yenə say, ondan sonra isim gəlmişdir. Children'a apostrofesi olmalıydı, yanlışdır. They have appointed a new head teacher at my son's school. Bu da düzgündür. He come back after a few days. Dedi ki, a few-yə görə deyinə də olmalıdır, cəmdə olmalıdır. Bu yanlışdır. They have delayed today's meeting. Zaman anlayışı bildirir, apostrofesini düzəlir, düzgündür. Burada düzgün cavablar 1, 3, 5. Yəni C bəndidir. Baxırıq indi 71-ci sualımıza. 71-ci sualımızda deməli, the party will be either or Mary's or at Jack's. Bu düzgündür. Mary cildə və yaxud da deyir Jack cildə. Both men and women's rights. Deməli, burada apostrofesi olmalıydı. Yanlışdır. Barbara's and her mother's hair. Bu da düzdür. Çünki hair sözü bədən özüdür. Ayrı-ayrılıqda apostrofuna artırılmışdır. Z artıqlına görə nə olmalıydı? Smith sözünə S bitişi olmalıydı. Yanlışdır. Burada da everybody admired the soldier's heroic death. Deyən ki, əsgərin qəhrəmancasına ölümü hər kəsə deyir heyran qoydu. Bu da düzgündür. Və düzgün cavablarımız 1, 3, 5, D bəndidir. Baxırıq 72-ci sualımıza. It's only 10 minutes walk. Görürsünüz, 10 saydı da düzdür, miqdar sayıdır. Burada çoxluq bildiyinə görə S bitişi olmalı idi, müddətə cəmdə olmalı idi. The browns and the blacks. Burada browns-u düzgün verib də, amma burada yanlışdır. Black-dən sonra S olmalı idi, sonra apostrof olmalı idi Z artikluna görə. Those men's advice was useful. Bu düzgündür. Those cəmdə, men cəmdə apostrofesini düzgün verib də. Mr. Smith's son studies at university. Bu da düzgündür. Mr. dediyinə görə artıq Smith apostrofesini düzələ bilər. The tourists found Bacchus Boulevard amazing. Deməli, bu da düzgündür. Düzgün cavablarımız hansıları oldu? 3, 4 və 5 cavablarımız D bəndi. Baxırıq, 73-cü testimizdə Z artikulu vardısa, deməli, Kennedy-yə S bitişi olmalıydı. Children-da apostrofesi olmalıydı. Daha sonra baxırıq. Jack Lance and Mary's houses olmalıydı. Çünki niyə ayrı-ayrılıqda apostrofes vardır? It's either Ben's or Tom's fault. Bu düzgündür. Deməli, deyir ki, bu ya Ben'in ya da Tom'un səhvidir. Burada fault sayıla bilər, lakin burada bizə it veribdir. Deməli, bu təklik bildirdiyinə görə bunu biz burada faultu tək götürməliyik. Deməli, deyə bilmərik də, bu ya Ben'in ya da Tom'un səhvləridir deyə bilmərik. Zaten təhdə deməliyik biz onu. It cost me 2 months deyir.
Tu ilə görürsüz, mas nədə olmalı idi, cəmdə olmalı idi, yanlışdır. Baxırıq 74-cü sualımıza. The woman apostrofes olmalı idi. Deməli, yanlışdır. Burada the party was at the Z artıklına görə Brown'a SP düşüyor olmalı idi. Burada neither Anne nor Jane's, bu da düzgündür. Yesterday we had dinner at Mike's, bu da düzgündür, Mike Child'e. She met her niece at the hairdresser's, bu da düzgündür. Cevabımız 3, 4, 5 A bende olacaktır. The children apostrof S düzgündür. Kate is has often invited olacaktır. Yanlış, yani yerli hal değil. Burada has got'dur, yerli hal değil. I met my neighbor at the hairdresser, bu düzgündür. The sun's rise, biz dedik ki, bu kimi birləşmələrdə apostrof S-nin düzəlir, yanlışdır. Deməli, bizim düzgün cavablarımız 1 olmuşdu, bir də 4 olmuşdu, cavabımız E-bəndi. 76-cı sualımıza baxırıq. 76-cı sualda the woman's proposals, bu düzgündür. My uncle successful in his is successful'dur. Burada niyəli hal deyil. To the dentist, bu düzgündür. Burada has got'dur. Burada da dedi ki, the earth apostrofesinin düzəlməli idi. Yanlışdır. Düzgün cavablarımız 1-3 de bəndi. 77-də baxırıq. Those men apostrofesindən sonra S yazılmayıbdır. Deyilsəm dedi, men təkdədi olmaz. D-dən sonra Brown's car, bu düzgündür. Bunu düz götürürük de bəndi. D, Brown'ın S bitişi olmalı idi. Yanlışdır. That ilə that təkdədi, men cəmlədi. Yanlışdır. Olmaz. Baxırıq 78-ci sualımıza. Mr. Brown is Merlin's and Sharon's sister. Deməli, əgər bir şəxs ikisinin bacısıdırsa, deməli, burada apostrofes yalnız sonuncuya artırılmalı idi. Merlin is walking in, is walking olacaqdır in her orchard. Burada görürsünüz, ikinci bir şey, yəni xəbər olmadığına görə bu artıq bizim xəbərimizdir. Is walking-dir. Tom's arrival was unexpected for us. Tom'un gəlişi deyir, bu düzgündür. Fred has just gone. Burada da yanlış, yəni yəli hal deyil. It's only a few minutes. Görürsünüz, a few-dən sonra minutes sözcəmdə veribdir, bu da düzgündür. Baxırıq 79-cu testimizə. 79-cu testimizdə bir dəqiqə. Deməli, those scientists, görürsünüz, those cəmdədir, scientists-ə S bitişi sonra apostrof olmalı idi, yanlışdır. Sonra these children apostrof S düzgündür, those people apostrof S düzgündür, these doctors S apostrof düzgündür və these təkdədir, representatives nədədir, cəmdədir, yanlışdır, olmaz. Bizim düzgün cavablarımız oldu 2, 3, 4, bu bəndi. 80-ə baxırıq. His father's sudden call surprised us. Onun atasının təcili zəngi, yəni gözlənilməyən, bağışlayın, təcili yox, gözlənilməyən zəngi bizi təəccübləndirdi. Bu düzgündür. Her brother's name is Alex. Bu da düzgündür. Burada got'dur. Has got. Burada a few-dan sonra victim-dədir. Bu da düzgündür. Bu yanlışdır artıq. 1, 2, 4 düzgün cavablarımız olacaq. C-bəndi. Baxırıq 81-ci sualımıza. His brother has returned olacaqdır. Amma burada after many years departure vardı. Many-dən sonra year əgər cəmdə olsaydı düzgün olardı. Çünki many sayılan cəm isimlərindən işlənir. As I had forgotten my notes at home, I had to ask for Mike's. Mike'ın çıları, bu düzgündür. Pete and Mary's mother is Italian. Deməli, Pete'in ayrı-ayrılıqda, Mary'nin ayrı-ayrılıqda apostrof S varsa, deməli, bunların anası ayrı-ayrıda var. Deməli, onda ana iki dənədir, cəmdə olmalıydı. Tom has perfectly learned. Bu düzgün, yəni normal feilimizdir, amma burada today's tradition var, zaman anlayışı bildirir, apostrof S-lə düzəlir deyə düzgündür. Cavabımız olacaqdır 2-4, yəni cavabımız B-bəndidir. Baxırıq 82-ci sualımıza. Miss Pets come to the party to all the guests great surprise. Bu düzgündür. Guests great surprise. Mr. Jackson. Deməli, Mr. olduğuna görə apostrof S-lə düzəlməli idi. Bu bir soyad deyil. Normal addır. Some of Molly's eyes. Dedi ki, eyes bədən üzvüdür. Ayrı-ayrılıqda apostrof S olmalıdır. Our lifestyle is different from the Browns. Bu da düzgündür. Is different from the Browns. Browns artıqına görə S artırıb da düzgündür. Deməli, düzgün variantlarımız oldu. 1, 1 də 4 oldu. Yəbəndim. 83-cü testimizə baxırıq. 83-cü testimizdə
Burada has bought olacaqdır, amma burada kim istəyir düzgündür. My brothers left for Moscow to meet his. Burada has left oldu. Fail gəlibdir. Let us visit the newly opened shop near the Bacchus. Bacchus sözünə görə düzgündür. Norma's visit to Athens was quite unexpected. Burada normalların deyir səfəri, bu da düzgündür. My granny's knitting. Burada da görürsünüz, başqa bir xəbər olmadığına görə burada is knitting-dir. Yəni bu da bizim yəli hal deyil. 1, 3, 4 düzgün cavab event. Deməli, baxıq 84-cü testimizə. 84-cü testimizdə şunu qoyaq. Deməli, let us answer our favorite teacher's message. Bu düzgündür. Mike's answer düzgündür. Deməli, burada has left-dir, yanlışdır. My father's preparing report hazırlayır, deyir, olmaz. Ben's saying, mommy surprised his parents. Benim deməyi burada düzgündür. Deməli, benim ana deməyi. Deməli, burada 1, 2 və 5 düzgündür. Cavabımız B-bəndir. Baxırıq 85-ə. Deməli, 85-ə baxırıq. Deməli, Jane's answer to Nick's message. Bu düzgündür. Jane's coming to the park. Bu da düzgündür. We were surprised at Carol's arrival as the party so late. Carol'un deyir, gəlişi çox gec idi. Tom's going to leave. Burada is going olacaqdır. 5 days trip. Deməli, bu da düzgündür. Çünki 5 sözünə görə, yəni sayınə görə deyəcəm də düzgündür. 1... ne oldu düzgün cevaplar? 1, 2, bir deyik. Jane is coming to the... burada da Jane is coming deyib bağışlayın. Mən Jane'in gəlişini nəzərdə tutmuşam. Amma burada deyir ki, is coming to the park with her friends. Bax, burada ikinci bir xəbəri yoxdur. Axı, biz burada bunu yəli hal kimi götürək. Burada bizim bir dənə xəbərimiz var. O da is coming-dir. Olmaz. Ona görə də düzgün cavabımız olacaqdır. 1, 3, 5, yəni A bəndi. Baxırıq 86-cı sualımıza. 86-cı sualımızda nədir? A sudden phone call broke a minute. Bax, burada A artıqlı vardı. Minütü cəmdə veribdir. Yanlışdır, olmaz. Today is my friend's first day. Deməli, burada mənim dostumun ilk günüdür. Bu düzgündür. Ted and Molly's wedding ceremony. Ted və Molly'nin toy mərasimi, yəni düzgündür. The policeman asked for Mr. Smith. Deməli, görürsünüz, Mr. dizə artıqlı deyil ki, artıq S bitişi olsun. Ona görə də apostrofəsi olmalıydı. Yanlışdır. Düzgün cavabımız olacaqdır. 2-3, yəni A bəndi. Baxırıq 87-ci sualımıza. The man went into the chemist shop. Bu düzgündür. Deməli, burada görürsünüz, itizi veribdir. Yəli əvəzliyidir hal deyir. Burada man's eyes and round. Bu da düzgündür. Apostrofesindən düzəlmişdir. At what time does Alice's train start? Alice'in qatarı deyir, nə vaxt qalxacaqdır. Düzgündür. And the race has spoiled olacaqdır. Bu da yanlışdır. Düzgün cavablarımız 1, 3 və 4 cavabımız A bəndidir. İndi baxaq 88-ci sualımıza. Demə, actor's popularity, aktorun məşhurluğu düzgündür. The film stars won popularity, has won. Rüdi qazandı, yanlışdır, yəni yəli hal deyil. 3/4 of the world's male, dünyanın male, burada düzgündür. The commander-in-chief's apostrofes düzgündür. Deyir, commander-in-chief's order. The commander's has ordered-dir. Burada yanlışdır. Düzgün cavablarımız oldu. Deməli, 1, 3 və 4 yebəndi. Baxırıq 89-cu testimizə. Mr. Taylor is Rose and Sandra's father. Bir nəfər dedim ki, əgər bir nəfərdirsə, əgər ata, onda ayrı-ayrılıqda vermirik. Olmalıydı burada ya da fathers və yaxud da burada iki şəxs olmalıydı. Yanlışdır. Mary was Thomas and Roger's mother. Bax, burada düzgündür. Artıq Mary bu ikisinin anasıdır. Düzgündür. Diana's arrival surprised everybody. Diana'nın gəlişi. Bu da düzgündür. Mr. Brown's methods were advanced. Bu da düzgündür. The teacher's complaining about, burada da başqa xəbər yoxdur, bir dənə budur, is complaining-dir, yanlışdır. 2, 3, 4, düzgün cavabımız C bəndidir. Bu cümlə bu qədər.
Hər hansısa bir sualınız olsa, rəy bölməsinə qeyd etməyi unutmayın. Cavablandırmağa hazır olacağam və əgər bəyəndinizsə, like etməyi və abunə olmağı unutmayın. Sağ olun.